Müslümanın Qalası kitabında müəllif rahimehullah üzüntü və kədər anında oxunan duanı gətirir. Bu İbn Məsud radiyallahu anhunun hədisində gəlir. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Mə asabə əhədən qattu həmmun və la huznun fəqal. Hər hansı bir kimsəyə hüzün, kədər, yaxud qəm, qüssə üz verdiyi zaman bu duanı deyərsə, Allah-u Teala onun dərdini, hüznünü, kədərini itirər və onun yerinə, əvəzinə fərah, yəni sevinç verər. Və Peyğəmbər sallallahu aleyhi və səlləmə deyilir ki, ya Rasulallah, ələ nətəalləmuhə, bu duanı öyrənəkmi? Və deyir ki, bələ yənbəği limən səmi'əhə ən yətəalləməhə. Və deyir ki, gərək bunu eşidən öyrənsin. Yəni, bu duanı eşidən öyrənsin. Dua belə keçir. Allahümmə inni abduk ibnu abdik. İbnu əmətik nasiyyəti biyədik. Allahım, mən sənin qulunam, qulunun oğluyam, kənizinin oğluyam, nasiyyəti biyədik. Kəkilim, yəni mənim ixtiyarım sənin əlindədir. Madın fiyyə hukmuk, sənin, yəni mən barəmdə verdiyin hökm yerinə yetəndir. Adlun fiyyə qadauk, mənə yazdığın hökm, yəni ədalətlidir. Mənə yazdığın, yəni təqdir o qəza və qədər ədalətlidir. Əsəlukə bi kulli ismin huvələk. سميت به نفسك أو علمته أحدا من خلقك أو أنزلته في كتابك أو استأثرت به في علم الغيب عندك. Kitabında nazil etdiyin, yaxud yaratdıqlarından kiməsə öyrətdiyin, yaxud da öz yanında olan qeyb elmində saxladığın, özünə aid olan hər bir adla yalvarıram. Ən tec'aləl Qur'anə rabi'a qalbi və nura sadri və cələə huzni və zəhəbə həmmi. Qur'anı qəlbimin baharı və köksümün nuru et, üzüntümün aradan qalxması və kədərimin getməsi üçün səbəb et. Və bu hədis İmam Əhmədin müsnədində keçir və İbn Teymiyyə rahimehullah deyir ki, məşhur hədisdir və İbn-i Qayyim rahimehullah bunu səhihləşdirib və həmçinin Sanəanidir və digər alimlər Əhməd Şakir və Şeyx Albani və həmçinin Şüeyb Əl-Arnavut, Allah hamısına rəhm eləsin, hədisi səhihləşdirmişlər. Yəni, bu hədis həqiqətən əzəmətli bir hədisdir. Çünki bu hədisin əvvəlində Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, dərd, qəm, qüssə, kədər üz verən elə bir kimsə yoxdur ki, bu duanı dediyi zaman onun sıxıntısı, qəm, qüssə və kədəri getməsin. Yəni, çünki burada əhədən qeyri-müəyyənlikdə gəldiyi üçün ümumiliyi bildirir. Yəni, kimliyindən asılı olmayaraq, istəyir kişi, yaxud qadın, yaşlı, cavan, balaca. Və sonra burada həm və lə həzən, həm və həzən. Burada həmçinin qeyri-müəyyənlikdə gəlmişdir. Yəni, bu qəbildən olan hər hansı bir sıxıntı, yəni insana üz verdiyi zaman və yaxud da ümumi bəlalar, necə ki, bu ümmətin bugün halı, yəni sıxıntı və bəla içərisindədir. Allah Teala'dan istəyirik ki, Allah Teala bu ümmətdən bu bəlanı qaldırsın. Və yaxud da insanın özünə məxsus olan və evladına və yaxud da malına məxsus olan bir bəla, hüzün, kədər üz verdiyi zaman bu duanı deyərsə. Və bundan sonra həm və hüzün və qam, yəni bu yaxın mənalardır. Yəni bizdə sinonim kimi istifadə olunur bu sözlər. Amma ərəb dilində müəyyən fərqlər gətirilir. Yəni məşhur olan odur ki, həm gələcəkdə ehtimal olunan qorxulardır. Yəni insanı indidən dərdə salır və hüzün isə keçmişdə olan sıxıntılardır
keçmişdə olan hər hansı bir müsibətlərdir. İnsan onları xatırlayaraq insanı dərdə, qəm, qüssəyə salır. Və qəm isə, ərəbcə qəm, bizdə qəm, qüssə, yəni hal-hazırda insana üz verdiyi sıxıntılardır. Və həmçinin digər fərqlər də gətirmişlər. Və bəziləri deyir ki, həm huvəl fikr fi izalətil məkruh, həm odur ki, insan düşünür ki, yəni ona üz verən, yəni xoşa gəlməz halları qaldırmaq haqqında insanın düşünməsi. Həm fikirləşir ki, ona xoş olacaq işləri necə cəlb eləsin. Yəni insan bunları düşünür ki, onlardan həzər etsin, yəni özündən xoşa gəlməz halları necə dəf eləsin və xoşladığı halları özünə necə cəlb eləsin. Məsələn, insan evlənmək istəyir, dərd içərisindədir. Və yaxud insan hər hansı bir işə addım atır və görürsən ki, ağır addımlarla, amma dərd içərisində. Fəbədun nəs yəkunu məhmun edə kən müqmin alə əməlin cədid. Və yaxud bəzi insanlar yeni işə addım atdığı zaman görürsən dərdli olur, fikirli olur. Və yaxud da məsələn il təzə başladığı zaman və yaxud bir yerdən başqa yerə köçdüyü zaman, yəni insanın da bir yerdən başqa yerə köçməsi nəfsə ağır gələn bir iş sayılır. Və burada da nəfsə ağır gələn işlərin dəf olunması və eyni zamanda xoş gələn işlərin, sevdiyi işlərin cəlb olunmasıdır. Yəni bu barədə insan düşünür və bu düşüncə də insanı narahat edir. Və buna görə deyilir ki, o narahatçılıq, yəni insanların nəfslərini qasırğa kimi qabağına qatır, aparır. Amma insanın yəqini güclü olarsa, Allah olan təvəkkülü və Allahın bölgüsünə, təqdirinə razı qalması güclü olarsa, yəni onun təsirini, yəni o müsibətin, o narahatçılığın təsirini yüngülləşdirir və tədricən yoxa çıxmasına səbəb olur. Və sözsüz ki, bu işlərin də insan nəfsini alışdırmasına, tərbiyə etməsinə ehtiyacı var. Nəfsinə qarşı insan vuruşmalıdır. Yəni, səbirli olmaq üçün, dözümlü olmaq üçün. Və rubbəmə yadulu əvanu də, bəzən də bunun vaxtı, müddəti uzanır insanın nəfsi onun üzərində düzələnədək. Lakin Allah Teala'nın rəhmətindəndir ki, yəni bizim səbrimizin və zəifliyimizin və acizliyimizin azlığını bildiyinə görə, yəni Allah Teala bizim səbrimizin az olmasını bilir və zəifliyimizi, acizliyini bilir və bunun üçün bizə bir həll yollarını, çıxış yollarını buyurmuşdur və hansı ki o yollarda bunun əsərləri yəni tez bir zamanda ortaya çıxır. Yəni baxın, burada da Peyğəmbər sallallahu aleyhi və səlləm necə şərt formasında gətirir və mükafat da gəlir. Mə asabə əhədən qattu həmmun və lə həzən. Yəni hər hansı bir insana dərd, qəm, hüzün, kədər üz verərsə və bu zikri deyərsə, hansı bayaq oxuduğumuz, illə dəhəbəllahu həmməhu və hüznə. Allah Teala o insanın dərdini, hüznünü, kədərini aparar. Tək aparar yox, yenə mükafat gəlir və əbdələhu məkənəhu fərəhə və onun yerinə fərəh, yəni sevinclə əvəz edər. Yəni bu dərd də insan nəfsinə üz verən bir şeydir. Necə ki, insan bədəninə ağrılar üz verir, baş ağrısı olsun və digər xəstəliklər, ağrılar insan bədəninə üz verir və həmçinin insan nəfsinə də müəyyən belə sıxıntılar üz verir. Necə ki, İbn-i Teymiyyə rahimehullah buyurur ki, istilik kimi isti, soyuq, yəni kimsə bundan qoruna bilmir. Lakin bunun insan nəfsinə olan təsiri də fərqlidir. Yəni o kəslər ki, Allahı tanımırlar, Allaha təvəkkül etmirlər, Allaha bel bağlamırlar və onlar sıxıntı zamanı ölümə qaçırlar, intihara qaçırlar. Onlar həyatdan bezirlər. Yəni artıq dözə bilmirlər, istiyə dözə bilmir, soyuğa dözə bilmir, istəyirlər ki, ölüb canlarını qutarsınlar. Əgər ölməklə insanın canı qutarsaydı, onda hər kəs ölümü arzulayardı. Və buna görə
qərb ölkələrinə baxsa, hansı ki orada yəni yaşayış, komfort yaşayış var. Nəfslər xali olduğuna görə, nəfslər boş olduğuna görə belə sıxıntılar onlar yaşayırlar. Yəni necə də qəribədir. Yəni insan nəfsi nə qədər təmtaraq, cəhcəlal içərisində, komfort yaşayışda yaşayarsa, bir o qədər də əziyyəti çox olur. Və o ölkələrdə ki, orada zəiflik var, kasıblıq var və digər sıxıntılar var. Onlar şiddətli istiyə səbr edirlər, şiddətli soyuğa dözürlər və digər müsibətlərə dözürlər və deyirlər ki, əlhəmdülillah, Allaha şükür edirlər. Xüsusən də iman əhli olarsa. Amma o kəslər ki, komfort yaşayışda yaşayırlar, cəhcəlal içərisində yaşayırlar və Allahı tanımırlar, onlara bir balaca sıxıntı üz verdiyi zaman dözə bilmirlər. Ağılları yerindən oynayır və onlara ağrılar, qəm, qüssə üz verir, hansı ki təsəvvür olunmayacaq dərəcədə. Və buna görə onlar intihara əl atırlar. İstəyirlər ki, intihar edərək xilas olsunlar. Və ona görə onlarda belə ölümlər, yəni qanuniləşdirirlər. Yəni intiharı qanuni hala gətirirlər ki, burada bir sıxıntı olmasın. Fəl-insan yahsuləhul qam livuqu darar. Yəni insana hər hansı bir qəm, qüssə, müəyyən bir zərərin üz verməsinə görə hasil olur. Və yaxud da insan bunu düşündüyü zaman, məsələn, ona üz verim, amma düşünür ki, zərər ona üz verə bilər. Və bu da bir növ qəm sayılır və həmçinin müddəti uzanarsa, hüznün, kədərin müddəti uzanarsa, bu da həmçinin qəm və həm növündən olur. Yəni, ərəb dilində qam, həm ərəb sözləridir və eyni zamanda hüzün, bizdə də hüzün deyilir, həzən, ərəbcə hüzün, həzən ərəb sözləridir, amma bizdə də qəm, qüssə, kədər deyilir. Amma bayaq da qeyd olunduğu kimi müəyyən fərqli mənalar var. Yəni, ərəb dilində elə bir fərqli ləfz baxımından elə bir fərqli söz yoxdur ki, mənası tam şəkildə eyni olsun. Yəni, əgər ləfz fərqlidirsə, mənasında da deməli müəyyən fərq olmalıdır. Deməli, hüzündə uzandığı zaman, yəni kədər uzandığı zaman insanın bədənini əridir. Görürsən, o kədər içərisində olan insanın üzərində zəiflik, o solğunluq, yəni elə bir ki, insan solur, əlamətləri ortaya çıxır və insanın bədən afiyyətini itirir və insanın gözəlliyi gedir və başqası onu gördüyü zaman artıq tanımır. Çünki elə bir ki, o dərd, qəm onu yemişdir. Və bəzən də qorxu mənasında verə bilir. Yəni, la xawfun aleyhim və la hum yahzanun. Onlara qorxu da yoxdur və onlar məhzun olmazlar, nə dünyada, nə axirətdə. Kimdir onlar? Onlar Allahın evliyalarıdır. Yəni, onlar nə gələcəkdə olan bir şeydən qorxurlar, nə də ötən bir şeydən kədərlənirlər, ötən bir şeyə görə. Və cənnət əhli də cənnətə girdiyi zaman deyəcəklər ki, Elhamdülillahiləzi əzhəbə annəl həzən. Hüznü və yaxud qorxunu bizdən itirən Allah həmdə layiqdir. Həqiqətən cənnət əhlini əldə etdiyi, yəni ən uca nemətlərdən biri də onların hüznü və qorxunu tərk etmələridir. Yəni ondan ayrılmalarıdır. Və İbn Teymiyyə rahimehullah buyurur ki, yəni kədərlənmək, hüzün tələb olunan bir şey deyil. Yəni insandan əmr olunmuyor ki, insan kədərlənsin. Əksinə insana əmr olunub ki, kədər gəldiyi zaman, hüzün gəldiyi zaman onu dəf eləsin. Yalnız burada istisna olunan insanın axirət üçün olan hüznü, qorxusu bu başqadır, bu istisnadır. Amma digər qorxular, yəni yaxud da insanın kədərlənməsi bəyənilmir. Və yaxud da insanın günahlarına görə peşman olması. Amma elə bir hüzün ki, o da insanı tövbəyə yönəldir.
Yəni insanı əməldən geri salmır. Bəzən görsən insan peşman olur etdiyinə görə, amma sonra irəliləyiş yoxdur, əməl yoxdur. Yəni belə bir hüzün, qorxunun faydası yox, tələb də olunur insandan. İnsandan tələb olunan elə bir qorxudur ki, elə bir hüzündür ki, kədərlənir etdiyinə görə və bundan sonra daha yaxşıya doğru yönəldir. Amma bəzən görürsən ki, insanda məyusluq yaradır, ümidsizlik və bu da şeytanın əməlindən sayılır. İnsan bundan faydalanmır və bəzən də görürsən insan özü elə bir ki, hüznü, kədəri dartıb gətirir. Və bunu dartıb gətirməsi də insanın ağlının naqisliyinə dəlalət edir. Ümumiyyətlə, insan nəfsi yalvarmaq, qəlbin yumşalması, ağlamaq, yəni bu kimi şeylər üzərində, buna möhtac olacaq bir şey üzərində yaradılıb, yəni insan fitrətində var. Əgər insan bunu doğru yoluna yönəltməzsə, məsələn, Allahdan olan qorxu, Quran oxumaq, Quranı tədəbbür etmək, axirəti xatırlamaq, axirətdən qorxması, və illə fəinə yəbhəs anhu nəunək. İnsan bunu düzgün yolda axtarmasa, məsələn, Allahdan qorxub ağlamır, axirəti xatırlayaq ağlamırsa və həmçinin Quranı tədəbbür edərək ağlamırsa, yəni bu insanın həyatında yoxdursa, insan bu şeyləri, bu qəm, qüssə, kədəri başqa yerdə axtaracaqdır. Və ona görə bəzi insanlar, görürsən, kədərli qəsidələri dinləyirlər və yaxud da kədərli qissələri dinləyirlər. Ya yazılmış və yaxud da çəkilmiş video şəklində. Nəyə görə? İstəyirlər ki, ağlasınlar. Ağlama və bu da insanın ağlının zəifliyinə dəlalət edir. Və bəzi insanlar isə keçmişdə olan müsibətləri o kasetin lentini geri qaytardığı kimi yadına salır və özünə kədər gətirir. Və onu geri qaytarır, xatırlayır və sonra onun kədərlənməsinə, hüzün içərisində, qəm-qüssə içərisində olmasına səbəb olur. Bu da sözsüz ki, yaxşı hal deyil, doğru deyildir. Necə ki, İbn Teymiyyə rahimehullah deyir ki, hüzün insanın qəlbinin gücünü aparır, zəiflədir və insan bununla faydalanmır. Nə dünyavi işlə faydalanır, nə də axirət işində. Əksinə insan hüzün gəldiyi zaman onu dəf etməlidir ki, bir faydalı işlə məşğul olsun və gələn hüzün və kədərlə dayanmasın. Yəni onda heç bir halda bir xeyir yoxdur. Çünki insan yəni bir müddət, 1 saat, 2 saat oturur, qəlbini sıxır, kədərlənir və gözündən yaş axıdır və o müddət ərzində insan öz fəaliyyətini dondurur, ortada da bir şey yoxdur. Və bayaq da qeyd olunduğu, bəzən hüzün mənası nadir hallarda qorxu mənasını da verir, bunu da götürdük. Və bundan sonra duanın özünə gələk. Huna abd edə qalət dua. Yəni, əgər insan bu duanı deyərsə, ona müsibət üz verdiyi zaman Allahümmə inni abduk, Allahım mən sənin qulunam. Mən sənin qulunam. Yəni, elə bil ki, insan özünün qul olmasını, qulluğunu etiraf edir, boyun əyir. Və sonra nə deyir? وَبْنُ عَبْدِكِ Sənin qulunun oğluyam. وَبْنُ əmətik Əmə, yəni qul qadınıdır. Sən qul qadının oğluyam. Və sonra deyir, nasiyəti biyədik. Yəni, nasiyə başının önünə deyilir və yaxud da ona kəkil deyilir. Mənim kəkilim sənin əlindədir. Yəni, nəzərdə tutulan mənim ixtiyarım sənin əlindədir. Yəni, güc qüvvət yalnız səndəndir. Mə min dəbbətin illə huvə axidun binasiyətihə. Necə ki, Allah Hud surəsində buyurur ki, elə bir canlı yoxdur ki, onun ixtiyarı Allahın əlində olmasın. Yəni, hər bir canlının hərəkəti yəni, Allahın əlindədir. Bir yerdən başqa yerə keçməsi və Allahın yardımı sayəsində hərəkət edir. Madın fiyyə hukmuk. Sənin mənim haqqımda verdiyin hökm keçərlidir. Adlun fiyyə qadauk. Və mənim haqqımda verdiyin qərar, qəza, qədər, yəni ədalətlidir.
Madin yəni sabitdir, keçərlidir. Hukmuka yəni sənin hökmün, kovni hökmün və həmçinin vəl hukmul əmri eyni zamanda əmirdə nəzərdə tutulur. Mə hakamallahu aleyhi min əhkam şər'iyyə və eyni zamanda şəri əhkamlar, yəni insan bunu qəbul edir və həmçində qədər, kovni əhkamları da onlar da mütləq baş verməlidir. İnsan bilməlidir ki, ona toxunan, ondan yan keçən deyildir və ondan yan keçən də ona toxunan deyildir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə buyurur ki, "Ləv ennəl ümmətə iştəməət alə yənfa'uka ləm yənfa'uka illə bir şeyin qad kətəbəhullah." Bil ki, bütün ümmət toplaşaraq sənə bir fayda vermək istəsələr, Allahın yazdığından artıq fayda verə bilməzlər. Yenə toplaşaraq sənə bir zərər toxundurmaq istəsələr, Allah-u Teala'nın yazdığından artıq bir zərər toxundura bilməzlər. Və necə ki, Tövbə surəsində də keçir ki, "Qul lən yusibənə illə mə kətəbəllahu lənə." De ki, Allahın yazdığından artıq bizə heç nə toxuna bilməz, üz verə bilməz. Və bütün bunların hamısı Allah-u Teala yazmışdır, təqdir etmişdir. Əgər insan bunu bilərsə, rahatlanar. Qəlbi mutmain olar və etiqad edər ki, bütün bunlar hamısı ədalətdir. Burada heç bir zülüm yoxdur. Adlun fiyyə qadauk. Yəni insan etiraf edir ki, ya Rab, sənin verdiyin qərarlar ədalətlidir. Sən nəyi təqdir etmişsən, bu ədalətdir. Çünki öz yerindədir. Əgər insan bunu bilərsə, ona üz verən hər hansı bir sıxıntı olsun, nəfsinə ağır gələn işlər, xəstəliklər və yaxud da ümmətə üz verən bəla, bu ədalətdir. Allah Teala buyurur: "Və mə asabakum min musibətin fəbimə kəsəbət əydikum və ya'fu an kəsir." Başınıza gələn hər bir müsibət qazandığınız günahlara görədir. Yenə Allah Teala çoxundan keçir. Və həmçinin Əl İmran surəsində buyurur: "Qultum ənə həzə." Yəni orada müsibət üz verdiyi zaman, Uhud döyüşündə məğlubiyyət üz verdiyi zaman dediniz ki, bu hardandır? Qul huve min indi anfusikum. De ki, bu sizin özünüzdəndir, özünüzdəndir. Fəzunubul ibad law yu'akhidhum biha cemi'an. Əgər Allah Teala insanların günahlarının hər birinə görə hesaba çəksəydi, müsibət göndərsəydi, mə taraka ala zahriha min dabba, yer üzərində canlı belə saxlamazdı. Deməli, burada keçir ki, madin fiyyə hukmuk, mənim haqqımda verdiyin hökm keçərlidir və qərarın da ədalətlidir. Bu da iki əzəmətli əsasdır. Necə ki, İbn-i Qayyim Rahimullah gətirmişdir. Tövhid də bunun üzərindədir. Birincisi, isbatul qadar, qədərin isbatı və ənə əhkamər Rabb, Allah-u Teala'nın əhkamları qulu haqqında keçərlidir və ondan ayrılmazdır və insan da onu dəf etməkdə çarəsizdir. İkincisi isə ənəhu təbarəkə teala adlun fi hədil əhkam. Yəni Allah-u Teala bu əhkamlarda ədalətlidir, quluna zülmədən deyildir. Bəllə yaxrucu fiyhə anil adl vəl ihsan və burada heç bir ədalətdən və ihsandan heç nə kənara çıxmır. فبموجبات ذلك فالظلم سبب حاجة الظالم أو جهل الظالم أو سفه الظالم وهذا كل لا يمكن أن يكون في حق الله. Yəni burada bunu gərəkdirən şeylər nədir? Zülmün səbəbi, yəni zülm edən insana ehtiyacıdır və yaxud da zülm edənin cahilliyidir və yaxud da səfəhliyidir və Allah Teala haqqında bunlar da sözsüz ki mümkün deyil və Allah Teala hər şeyi biləndir, hər şeyi biləndir və Allah Teala heç nəyə ehtiyacı yoxdur və hər bir şey Allaha möhtacdır və Allah Teala hikmətlilərin hikmətlisidir və zərrə qədər bir şey Allah Teala'nın hikmətindən kənara çıxmır. Necə ki, Allah Teala'nın qüdrətindən və istəyindən kənara çıxmadığı kimi və Allah Teala'nın hikməti də keçərlidir. Necə ki, Allah Teala'nın istəyi keçdiyi kimi. Və buna görə Allahın Peyğəmbəri Hud aleyhissalam qövmü onu ilahlarla qorxutduğu zaman nə deyir? Deyir ki, inni uşhidullah. Mən Allah şahid tuturam. Və və siz də şahid olun. Ənni bərimun mə tüşrikun. Mən sizin qoşduğunuz şəriklərdən uzağam. Min duni, yəni Allahdan başqa qoşduğunu bütün şəriklərdən uzağam. Fəkiduni cəmiyyən. Hamınız hilə qurun. Hamınız mənə hilə qurun. Thumma la tunzirun və sonra mənə möhlət də verməyin. İnni təvəkkəltu alallah və rabbikum. Mənim və sizin Rəbbiniz olan Allaha təvəkkül etdim. Mə min dəbbətin illə huvə axidun binasiyyətiyyə.
Yəni elə bir canlı yoxdur ki, onun ixtiyarı Allahın əlində olmasın. İnne Rabbi ala sıratı müstəqim. Allah Teala doğru yol üzərindədir. Yəni mə kavnihi qad axada bi navasil xalq. Yəni Allah Teala bütün məxluqatın ixtiyarı onun əlində olmasına baxmayaraq və Allah Teala istədiyi kimi idarə edir və o idarəçilik də doğruluq üzərindədir və burada ədalət vardır, hikmət vardır, ihsan var, rəhmət vardır. Ona görə burada keçən madın fiyyə hukmuk, sənin mənim haqqımda verdiyin hökm keçərlidir və ədalətlidir. Adlun fiyyə qazauk və qərarın isə ədalətlidir. Yəni burada keçən inna Rabbi ala sıratı müstəqim, mənim Rəbbim doğru yol üzərindədir. Yəni verdiyi qərarların hamısı ədalətdir. Burada heç bir zülüm yoxdur. Və həmçinin bu duada gördüyümüz kimi Allah Teala adları ilə təvəssül keçir. Bi əsmə Rabb əlləti səmmə bihə nəfsə. Hansı ki o adlarla Allah Teala özünü adlandırıb. Mə alimel abdu minhə və mə ləm yəni. O adlarını elələr vardı ki, qullar bilir. Eləsi vardı ki, insanlar da onu bilmirlər. Hansı ki, elə qeyb elmində Allah Teala öz dərgahında saxlayıb və yaxud da bəzilərini peyğəmbərlərə, mələklərə bildirib. Fə innə hələ təvəssül min a'zamı təvəssül. Və bu təvəssül növləri içərisində ən əzəmətlisi və Allaha ən sevimlisi sayılır. Və hədisin yəni də ardı var. Yəni digər cümlələrin izahını növbəti dərsə götürərik. Eləlik burada kifayətlənir və ardı var inşallah. Allah Teala'dan istəyirik ki, bizə və həmçinin müsəlmanları sıxıntılardan qurtarsın, hər bir bəladan afiyət versin və Qur'anı Allah Teala qəlbimizin baharı etsin, kökümüzün nuru etsin və onunla bizim kədərimizi, qəm qüssəmizi aradan qaldırsın və Allah Teala unutdurularını bizə xatırlatsın və bilmədiyimizi öyrətsin və gecə və gündüz Qur'anı tilavət etməyi hər birimizə özünün razı qaldığı şəkildə bəxş eləsin.